Salam hörmətli tamaşaçılar, Hədəf Liseyin dəstəyi ilə dərs saati veriliş efirdədir. Bugünkü dərsimiz Azərbaycan dili, mövzumuz söz birləşmələrinin davamı olacaq. Bugünkü dərsimizdə biz söz birləşmələri, sintaktik əlaqələr və mürəkkəb adlar haqqında danışacaq. Əvvəla xatırlayırıq, söz birləşməsi nədir? Söz birləşməsi iki və daha artıq müstəqil sözün məna və qrammatik cəhətdən əlaqələnməsidir. Məna cəhətdən əlaqələnmə sözlərin bir-birinə uyuşmasıdır. Qrammatik cəhətdən əlaqələnmə tərəflərin düzgün şəkilçilərlə işlənməsidir. Sadə və mürəkkəb söz birləşməsi nədir? Sadə və mürəkkəb söz birləşmələrinin fərqi müstəqil sözlərin sayına görə dəyişən bir prosesidir. Əgər söz birləşməsində iki müstəqil söz varsa, bu tip söz birləşmələrinə sadə, üç və daha artıq söz varsa, bu tip söz birləşmələrinə mürəkkəb söz birləşməsi deyirdik. Söz birləşməsinin tərəfləri necə olurdu? Əsas və asıl tərəfi necə fərqləndirirdik? Söz birləşməsinin əsas tərəfi sonuncu tərəfi idi. Asıl tərəfi isə digər tərəfləri idi. Yəni, söz birləşməsində 2 söz varsa 2-ci, 7 söz varsa 7-ci, 20 söz varsa 20-ci söz əsas tərəfdir. Yerdə qalan sözlərin hamısı asıl tərəfdir. İsim və feili söz birləşmələri nəyə əsasən müəyyənləşir? Xatırladaq, söz birləşməsinin yalnız 2 növ var. İsmi birləşmələr və feili birləşmələr. Və bunları bir-birindən ayırmaq üçün söz birləşməsinin tərəflərini bilmək lazımdır. Əsas tərəfin ifadə vasitəsinə görə söz birləşmələri qruplaşdırılır. Yəni, əsas tərəf adlarla, isim və isimləşə bilən sözlərlə ifadə olunubsa, bu tip birləşmələrə ismi birləşmələr, feilin təsriflənməyən formaları ilə ifadə olunubsa, bu tip birləşmələrə feili birləşmələr deyilir. Burada da kiçik bir məsələni qeyd etmək istəyirəm. Mənim oxumağım. Burada əsas tərəf məsdərlə ifadə olunub. Bəs bu birləşmə ismi birləşmədir, yoxsa feili birləşmədir? Mənim oxumağım ifadəsinin əsas tərəfi feillərlə, təsriflənməyən feillə ifadə olunsa da, həmin təsriflənməyən feil oxumaq sözü isimləşib, isim kimi mənsubiyyətə görə dəyişib. Və biz də qeyd etmişdik ki, əgər əsas tərəfdə isimlər və ya isimləşmiş sözlər olursa, bu tip birləşmələrə ismi birləşmələr deyilir. Yəni, mənim oxumağım ifadəsi ismi birləşmədir. Bir məsələni də qeyd edirik. Mənim oxuyanım yenə əsas tərəf feili sifətli ifadə olunub, yenə mənsubiyyətə görə dəyişib, deməli, bu da ismi birləşmədir. Bəs, mənim oxuduğum ifadəsi, eyni məntiqlə getsək, mənim oxuduğum ifadəsindən də ismi birləşmə deməli idik. Amma ismi birləşmə olması üçün əsas tərəfin üzərində ismə məxsus hər hansı bir əlamət olmalı idi. Mənim oxuduğum ifadəsinin üzərində hal şəkilçisi yoxdur. Mənsubiyyət şəkilçisi yoxdur, cəm şəkilçisi yoxdur. Deməli, bu söz ismə məxsus hər hansı bir əlaməti qəbul etməyib. Bəs oxuduğum sözün üzərindəki o sonuncu şəkilçisi nədir? Feil mövzusunu keçərkən qeyd etmişdik ki, dıq üstəgəl mənsubiyyət parçalanmayan şəkilçidir, bir funksiyanı yerinə yetirir və feili sifətə çevirir. Deməli, mənim oxuduğum ifadəsindəki duğum şəkilçisi yalnız bir şəkilçidir. Bu sözün üzərində ismə məxsus hər hansı bir əlamət göstərə bilmədiyimiz üçün mənim oxuduğum ifadəsi feili birləşmədir. İsmi birləşmənin növləri hansılardır? İsmi birləşmənin 3 növ var. Bu tip söz birləşmələrinə təyini söz birləşmələri deyirik. Birinci növ təyini söz birləşmələri, ikinci növ təyini söz birləşmələri və üçüncü növ təyini söz birləşmələri. Birinci növ təyini söz birləşmələri dedikdə nəzərdə tuturuq ki, bu birləşmələrin tərəfləri arasında hər hansı bir şəkilçi işlənmir. Bu sözlərdə birinci tərəf təyin edən, ikinci tərəf təyin olunandır. İkinci növ təyin söz birləşmələrinin yalnız bir növ var idi. Bu tip birləşmələrin asıl tərəfi qeyri-müəyyən yəlik halda, əsas tərəfi üçüncü şəxsin təkinin mənsubiyyət şəkilçisindən işlənirdi. Üçüncü növ təyin söz birləşmələrinin asıl tərəfi bütün müəyyən yəlik halda, əsas tərəfi isə bütün şəxslər üzrə mənsubiyyət şəkilçisi ilə işlənirdi. Üçüncü növ təyin söz birləşməsini genişləndirmək, arasına söz daxil etmək mümkün idi. Feili birləşmənin növləri hansıları idi? Feili birləşmənin də 3 növ var idi. Məsdər tərkibi, feili sifət tərkibi və feili bağlama tərkibi. Əsas tərəfdə təsriflənməyən feillər iştirak edir. Təsriflənən feillər hər hansı bir söz birləşməsinin tərəfi ola bilməz. Mürəkkəb adlar haqqında danışdıq. Mürəkkəb adlar dedikdə ayrı yazılan, lakin bir məna ifadə edən, bir subyektin, bir əşyanın, bir varlığın adını bildirən sözlər nəzərdə tutulur. Mürəkkəb adların tərkibində ən azı 2 söz iştirak edir. Amma bu tərəflər ayrı-ayrılıqda suala cavab vermir. Məsələn, təhsil nazirliyi ifadəsində
Təhsil ayrı, nazirliyə ayrı suallara cavab vermir. Bunların ikisi birlikdə mürəkkəb addır və bir suala cavab verir. Nə yaxud hara? Mürəkkəb adlar yazılış formasına görə 3 yerə bölünür. Bunlar tərkibindəki bütün sözlərin böyük hərflə yazıldığı, tərkibindəki ilk sözün böyük hərflə yazıldığı, tərkibindəki özək hissəni təşkil edən sözlərin böyük hərflə yazıldığı olaraq qruplaşdırılır. Əvvəla, bütün sözlərin böyük hərflə yazıldığı mürəkkəb adlar haqqında danışacaq. Soyad, ad və ata ad. Ən çox gördüyümüz nümunədir. Filankəs o, filankəs, filankəs oğlu ifadəsindəki soyadı, adı və atanı bildirən sözlər böyük hərflə yazılır. Ölkə, muxtar respublika və ya vilayət adları. Naxçıvan, muxtar respublikasının bütün sözləri böyük hərflə yazılmalıdır. Almanya Federativ Respublikası, Cənubi Afrika Respublikası, Çin Xalq Demokratik Respublikası. Ölkə adlarını bildirən sözlərin bütün hərfləri, bütün ilk sözləri böyük hərflə yazılmalıdır. Bir şey məsələn qeyd edək ki, əgər bu tip ifadələrin arasında köməkçi nitqsələri varsa və, üzrə, üçün və s. kimi ifadələr varsa bu sözlər kiçik hərflə yazılacaq. Məsələn, yenə bir zamanlar olmuş tələbə qəbulu üzrə dövlət komissiyası ifadəsində T, G, D, K sözlər böyük hərflə yazılırdı. Üzrə sözü, köməkçi ifadələr isə kiçik hərflə qeyd olunurdu. İdarə və ya təşkilat adları. İdarə və təşkilat adlarının da bütün sözləri böyük hərflə yazılmalıdır. Bakı şəhər, icra hakimiyyəti, idarənin və ya təşkilatının adıdır. Şirkət adları, Azərbaycan Respublikası dövlət neft şirkəti ifadənin bütün sözləri böyük hərflə başlamalıdır. Tərkibində gün sözü olan və təqvimə düşən tarixi hadisələr. Məsələn, 9 fevral Beynəlxalq Stomatoloqlar günü. Hər hansı bir əlamətdar gündürsə, məsələn, Beynəlxalq Fillərin Mühafizəsi günü. Əgər bunu bir tarixi hadisəyə çevirmişiksə, tarixi əlamətdar hadisəyə çevirmişiksə, bu tip ifadələrin bütün sözləri böyük hərflə yazılacaq. Bəzi yüksək dövlət vəzifələri. Bununla bağlı müəyyən dəyişiklik olmuşdu. Bəzi yüksək dövlət vəzifələri dedikdə Azərbaycan Respublikasının prezidenti ifadəsində prezidenti sözü böyük hərflə yazılmalıdır. Azərbaycan Respublikasının Milli Məclisinin sədri, sədri ifadəsi böyük hərflə yazılmalıdır. Azərbaycan Respublikasının baş naziri ifadəsində naziri sözü böyük hərflə yazılmalıdır. Yerdə qalan ifadələrdə isə insanı bildirən söz, şəxsi bildirən söz heç vaxt böyük hərflə yazılmaz. Məsələn, fövqəladə hallar naziri ifadəsində naziri sözü kiçik hərflə yazılacaq. Tərkibindəki ilk sözün böyük hərflə yazıldığı mürəkkəb adlar. Tarixi hadisələr, dövrlər, sülalə, bayram, abidə və s. adları. Məsələn, Orxan Yenisey abidələri. Orxan Yenisey böyük hərflə yazılacaq, abidələri kiçik hərflə yazılacaq. Məsələn, Min sülaləsi. Min böyük hərflə, sülaləsi kiçik hərflə. Türkmənçay müqaviləsi. Türkmənçay sözü böyük hərflə, müqaviləsi kiçik hərflə. Tərkibində okean, çay, göl, şəhər, park, prospekt və s. olan sözlər. Məsələn, sakit okean, sakit sözü böyük hərflə, okean sözü kiçik hərflə. Məsələn, gənclik metrosu, gənclik sözü böyük hərflə, metrosu sözü kiçik hərflə. Dövlət mükafatı və təltifləri, şöhrət ordeni, şöhrət sözü böyük hərflə, ordeni sözü kiçik hərflə yazılacaq. Opera, balet, qəzet, jurnal, bədii əsər, mehmanxana və s. kimi sözlərdə. Məsələn, Vaqif piyesi, Vaqif sözü böyük hərflə yazılacaq, piyesi sözü kiçik hərflə yazılacaq. 7 gözəl baleti. 7 sözü böyük hərflə yazılacaq, baleti sözü kiçik hərflə yazılacaq. Nəsimi filmi. Nəsimi böyük hərflə, filmi kiçik hərflə yazılacaq. Burada C və D variantlarında qeyd etdiyim iki məsələyə diqqətli olmaq lazımdır. Dövlət mükafatı və laureatları yazılarkən və bir də qəzet, jurnal, bədii əsər və s. adları yazılarkən böyük hərflə yazılan ifadələr dırnaq içərisinə alınacaq. Yəni, Molla Nəsrəddin jurnalı yazırıqsa, Molla Nəsrəddin ifadəsi həm də dırnağı içərisində veriləcək. Və yuxarıda qeyd etdiyimiz şöhrət ordeni ifadəsində məsələn, şöhrət sözü dırnağı içərisində alınacaq və ordeni sözü ayrıca kiçik hərflə yazılacaq. Mürəkkəb adların yazılış qaydasında üçüncü hissə isə özək hissənin böyük hərflə yazıldığı, sonuncu sözlərin kiçik hərflə yazıldığı ifadələrdir. Bu ifadələrə hansılar daxildir? Azərbaycan Respublikasının əməkdar, elm xadimi. Azərbaycan Respublikasının əməkdar ifadələri özək hissədir. Elm xadimi isə kiçik hərflə yazılacaq hissədir. Azərbaycan Respublikasının əməkdar, müəllimi. Yenə ilk üç söz böyük hərflə, müəllimi ifadəsi isə kiçik hərflə yazılır. Mürəkkəb adlar haqqında bu qədər.
Və hal-hazırda sintaktik əlaqələr mövzusu haqqında danışmağa başlayırıq. Azərbaycan dilində sintaktik əlaqənin iki növü var. Tabiəsizlik əlaqəsi və tabiəlilik əlaqəsi. Tabi ifadəsi nədir? Tabi olmaq, asılı olmaq ifadəsidir. Tabiəsizlik əlaqəsi dedikdə tərəflərin birinin digərindən asılı olmadığı, bərabər hüquqlu ifadələrin, işlənliyi ifadələr nəzərdə tutulur. Məsələn, mən və dostum hazır idik. Kim hazır idi? Mən və dostum. Mən və dostum ifadələrindən mən sözü dostum sözünə, dostum sözü mən sözünə təsir göstərə bilmir. Tabiəsizlik əlaqəsi cümlənin bütün üzvləri arasında ola bilər, eyni zamanda söz birləşməsinin asıl tərəfləri arasında ola bilər, hətta cümlədəki xitablar da tabiəsizlik əlaqəsində ola bilər. Ümumilikdə isə tabiəsizlik əlaqəsi həmcins üzvlərlə ümumiləşdirilmiş sözlər arasında, tabiəsiz mürəkkəb cümlənin tərəfləri arasında və cümlədəki sözlər arasında ola bilərdi. Tabiəlilik əlaqəsi dedikdə nəzərdə tutulur. Tabiəlilik əlaqəsi tərəflərdən birindən çıxan sualın digər sözün cavab verilməsi nəticəsində yaranır. Bir tərəf asıl tərəf olur, digər tərəf əsas tərəf olur. Tərəflərdən birinin əsas, yəni tabi edən, digərinin aslı, yəni tabi olan tərəflər olduğu birləşmələrdə tabiəlilik əlaqəsini görürük. Bu necə olur? Məsələn, dərin quyu ifadəsində quyu sözündən bir sual çıxır. Quyu. Necə? Quyu. Və o necə sualına birinci tərəf cavab verir. Necəliyini bildirir. Dərin quyu. İfadələrdən məsələn fikir verir. O hazır idi. Hazır idi. Kim? O. O necə idi? Hazır idi. Tərəflərdən biri digərindən çıxan suala cavab verir. Və bu zaman tabiəlilik əlaqəsi yaranır. Tabiəlilik əlaqəsini biz ox işarəsi ilə göstəririk. Ox əsas tərəfə doğru yönəlir, əsas tərəfə, asıl tərəfdən çıxır. Yəni, oxun bir ucu hissəsi var, ucu hissə hər zaman əsas tərəfi göstərəcək. Bir də quyruq hissəsi var ki, quyruq hissəsi hər zaman asıl tərəfi göstərəcək. Həm söz birləşməsinin tərəfləri arasında tabiəlilik əlaqəsi ola bilər, həm tabiəli mürəkkəb cümlənin tərəfləri arasında tabiəlilik əlaqəsi ola bilər, həm də cümlə üzvləri arasında mütləq tabiəlilik əlaqəsi olmalıdır. Ümumiyyətlə, cümləni formalaşdıran məhz bu tabiəlilik əlaqələridir. Yəni, tamamlıq və xəbər arasında bir tabiəlilik əlaqəsi, idarə və ya yanaşma əlaqəsi olmalıdır ki, biz burada cümlə üzvlərini fərqləndirə bilək. Tabiəlilik əlaqəsinin özünün də üç növü var. Uzlaşma, idarə və yanaşma. Terminoloji olaraq baxsaq, uzlaşma əlaqəsi sözlərin bir-birindən uzlaşması formasından yaranır. Uzlaşma iki formada ola bilər. Şəxsə görə uzlaşma, yəni əsas tərəf, asılı tərəfdən tələb edədiyi bir şəxs şəkilçisi olacaq, o şəxs şəkilçisinə görə uzlaşma. İkincisi, kəmiyyətə görə uzlaşma, yəni əsas tərəf əgər təkdədirsə, asılı tərəfdən də təkdə olmağı tələb edəcək, əsas tərəf cəmdədirsə, asılı tərəfdən də cəmdə olmağı tələb edəcək. İdarə əlaqəsi. İdarə əlaqəsi hal şəkilçiləri əsasında formalaşan bir əlaqədir. Yanaşma əlaqəsi isə iki sözün sadəcə yanaşması nəticəsində mümkün olan bir əlaqədir. Uzlaşma əlaqəsi dedikdə, asılı tərəfin şəxsə, kəmiyyətə, mənsubiyyətə görə əsas tərəfə uyğunlaşması nəzərdə tutulur. Uzlaşma əlaqəsi ikinci və üçüncü növdəki söz birləşmələr arasında, eyni zamanda mübtəda və xəbər arasında ola bilər. Mübtəda və xəbər arasında uzlaşma əlaqəsinin qorunması hər zaman vacib deyil. Bəzən bu əlaqənin şəxsə görə uzlaşması deyil, kəmiyyətə görə uzlaşması pozula bilər. Yəni, şəxsə görə uzlaşma stabildir, bu qayda heç vaxt pozulmamalıdır. Amma kəmiyyətə görə uzlaşma müəyyən mənada pozula bilər. Bunu qısa olaraq qeyd edək ki, mübtədalar cəmdə işlənərkən 3 formada ola bilər. İnsanı bildirən mübtədalar, heyvanları və ya quşları bildirən mübtədalar və cansız əşyaları bildirən mübtədalar. Əgər mübtəda cansız əşyaları bildirirsə və cəmdədirsə, xəbərin cəmdə olması lazım deyil, xəbər təkdə olmalıdır. Yəni, kitablar ikinci mərtəbəyə qaldırıldı formasında işlənməsi qrammatik normanın tələbidir. Kitablar ikinci mərtəbəyə qaldırıldılar ifadəsində uzlaşma əlaqəsi qorunsa da, qrammatik norma pozulmuşdur və bizim üçün vacib olan qrammatik normanın qorunmasıdır. Əgər heyvanları və ya quşları bildirirsə, quzular mələşdi ifadəsi doğrudur. Quzular mələşdilər ifadəsi də doğrudur. Yəni, heyvanlar və ya quşları bildirirsə, xəbərlər təkdə də ola bilər, cəmdə də ola bilər.
Yox, əgər mübtəda insanı bildirirsə və cəmdədirsə, müəllimlər dərsə vaxtında girdilər ifadəsinin olması məqsədə uyğundur. Yəni, mübtəda cəmdədirsə və insanı bildirirsə, xəbərin cəmdə olması tələb olunandır. İdarə əlaqəsi dedikdə, əsas sözün tələbi ilə asılı sözün ismin adlıq halından çıxaraq fərqli hala düşməsi nəzərdə tutulur. Yəni, biri tərəf isimdən və ya isimləşə bilən sözlərdən uyğun hala gəlməsini tələb edir. Məktəbə gedən ifadəsində gedən sözü məktəb sözündən tələb edir ki, yönlü kal şəkilçisini qəbul edə və yaxud məktəbdən gedən çıxışlı kal şəkilçisini qəbul edə, hər hansı bir şəkilçisini tələb edir. Məktəbi gedən ifadəsi idarə əlaqəsinin pozulması anlamına gəlir. Və burada da bir məsələni qeyd edək ki, sintaktik əlaqələr üçün söz birləşməsinin olması vacib deyil və ya cümlə özlərinin olması vacib deyil. Məktəbə tərəf ifadəsinin özündə də idarə əlaqəsi var. Yəni, sintaktik əlaqələr təkcə müstəqil sözlər arasında yox, müstəqil və qeyri-müstəqil sözlər arasında da ola bilər. Və bu, yalnız idarə əlaqəsində özünü göstərir. Qoşmalar bir tərəfdən, yəni isimlərdən müəyyən hala düşməyi tələb edirlər. Üçüncü sintaktik əlaqəmiz yanaşma əlaqəsi, asıl tərəfin heç bir qrammatik şəkildə qəbul etmədən müəyyən olunan əlaqədir. Bu sintaktik əlaqə ya birinci növ təyin söz birləşməsi tərəflər arasında var, hansı ki burada təyin edən və təyin olunan var idi, yaxud da yer zərfliyindən başqa digər zərfliklərlə xəbər arasında var, qoşmalı tamamlıqlarla xəbər arasında var. Bu tip sintaktik əlaqələrə yanaşma əlaqəsi deyilir. Yəni, sintaktik əlaqəni əmələ gətirmək üçün hər hansı bir şəkilçidən istifadə olunmuyub. Mövzu ilə bağlı bir neçə testə fikir verəcək. Hansı mürəkkəb adın yazılışında səhvə yol verilmişdir? Biz bayaq danışanda qeyd elədik. Ağa Mirzə Məhəmməd şəxsin adını bildirir. Hansı böyərkdən yazılır? Axund Səməd şəxsin adını bildirir. Şeyx Nəsrullah, Sultan Süleyman kimi ifadələrdə hansı böyərkdən yazılmalıdır? Nadir şahda isə şah sözü kiçik hərflə yazılacaq. Burada da bir məsələni qeyd edək. Titul bildirən söz şəxsin adından əvvəl gəlirsə, bu zaman böyük hərflə yazılır. Yox, əgər şəxsin adından sonra gəlirsə, kiçik hərflə yazılır. Məsələn, şah Qacar ifadəsində şah sözü böyük hərflə yazılacaq. Qacar şah ifadəsində isə kiçik hərflə yazılacaq. Eyni məntiqlə Y variantındakı Nadir şah ifadəsində də şah sözü kiçik hərflə yazılmalıdır. Testin doğru cavabı Y. Yer zərfliyi ilə xəbər arasında əsasən hansı sintaktik əlaqə olur? Yer zərfliyi 3 suala cavab verə bilərdi. İsmin hallarını keçərkən diqqət etmişdik ki, hara sualı mübtədanın və xəbərin, haranın sualı xəbərin, haranın sualı tamamlığın suallarıdır, haraya, harada və haradan sualları isə zərfliyin suallarıdır. Yəni, yer zərfliyi ya haraya, ya harada, ya da haradan sualına cavab verir və hər üç halda hal şəkilçisi qəbul edir. Və biz bayaq qeyd etdik ki, hal şəkilçiləri idarə əlaqəsinin göstəricisidir. Deməli, yer zərfliyi ilə feili xəbər arasında idarə əlaqəsi olur. Doğrusa, B variantı. Hansı nümunədə iki sintaktik əlaqə var? Əgər söz birləşmələrinin tərəfləri arasında iki sintaktik əlaqə var deyirsə, bunlardan biri heç vaxt yanaşma əlaqəsi ola bilməz. Çünki yanaşma əlaqəsi şəkilsiz olur və bu zaman yalnız bir sintaktik əlaqəni göstərmək mümkün olur. Amma ikinci və üçüncü növdənin söz birləşmələrinin tərəflərində həm mənsubiyyət şəkilçisi var, mənsubiyyət şəkilçisi uzlaşma əlaqəsinin göstəricisidir, həm də müəyyən və ya qeyri-müəyyən yerlik hal var. Hal şəkilçisi də idarə əlaqəsinin göstəricisidir. Deməli, ədəbiyyat dərsi ifadəsində həm uzlaşma əlaqəsi var, həm də idarə əlaqəsi var. Digər ifadələrimizdə qızıl payız yanaşma, kitabı oxuyanda idarə, daş binalar yanaşma, uşaqlar oynayırlar, uzlaşma əlaqələri var. Y variantında uzlaşmanın iki forması var, şəxsə görə uzlaşma və kəmiyyətə görə uzlaşma. Bu, iki sintaktik əlaqə mənasına gəlmir. Bu, bir sintaktik əlaqənin iki forması mənasına gəlir. Yəni, uşaqlar oynayırlar ifadəsində həm şəxsə görə uzlaşma qorunub, həm kəmiyyətə görə uzlaşma qorunub. Amma sintaktik əlaqənin yalnız bir növ uzlaşma əlaqəsi işlənib. Kitab sözündən sonra elə söz işlədin ki, kitab sözü sintaktik əlaqənin yalnız əsas tərəfi olsun. Cümlə haqqında danışarkən biz sizə qeyd eləyəcək ki, cümlənin yalnız bir üzvü var ki, o üzvü sintaktik əlaqələrdə hər zaman əsasdır. Ən müstəqil cümlə üzvüdür və bu üzv mübtədadır.
Mübtəda xəbərlə uzlaşma əlaqəsinə girir, sintetik əlaqədə əsas tərəf olur. Mübtəda təyinlə yanaşma əlaqəsinə girir, yenə sintetik əlaqədə əsas tərəf olur. Kitab sözünü mübtəda rolunda çıxış etsək, iştirak etsək, bu zaman kitab sözü cümlədə yalnız əsas tərəf rolunu yerinə yetirəcək. Kitab oxudum, nəyi oxudum tamamlıqdır və idarə əlaqəsinin asıl tərəfdir. Kitab rəfi, ikinci növ təyin söz birləşməsidir, uzlaşmaya görə əsas, idarəyə görə asıl tərəfdir. Kitab şikafı eyni rəfi ilə mənasına gəlir. Kitab lazımlıdır. Lazımlıdır. Nə? Kitab. Kitab sözü mübtədadır. Mübtəda uzlaşma əlaqəsində əsas tərəfdir və xəbəri özündən asılı vəziyyətə salır. Düzgün cavab D variantı. Hansı cümlədə kəmiyyətə görə uzlaşma əlaqəsi pozulmuşdur? Bayaq qeyd etdiyimiz şəxs sonluğunun mübtədaya görə uzlaşması nəzərdə tutulur. Heç kim xəbər tutmadı. Mübtəda təkdə, xəbər təkdə. Əskərlər əmrə əməl etdi. Mübtəda cəmdə, xəbər təkdə. Deməli, kəmiyyətə görə uzlaşma əlaqəsi pozuldu. Axırıncı qərar bizi sarsıtdı. Sarsıtdı. Nə? Qərar. Bizi sözü bizi çaşdırmasın, çünki bir söz tamamlıqdır. Biz də insanıq. İnsanıq kim? Biz. Onlardan heç biri gedə bilmədi. Bu ifadədə də onlar sözü bizi çaşdırmasın, çünki mübtədanın əsas tərəfi olan heç biri sözü təkdədir. Onlardan heç biri təkdə, gedə bilmədi təkdə. Doğru cavab B variantı, əskərlər cəmdə əmin etdi təkdə olan xəbər idi. Biri mürəkkəb addır. 55. 55 mürəkkəb saydır, ad deyil. İdman növü, söz birləşməsidir, ad deyil. Enli kürək, mürəkkəb sifətdir, yenə ad deyil. Hüseyin ağa, bu söz mürəkkəb isimdir, mürəkkəb ad deyil. Ümumiyyətlə, şagirdlərimiz ən çox bunu çaşdırırlar. Elnur kimi, Aytac kimi ifadələrdə bu sözlər mürəkkəb sözdür, yoxsa mürəkkəb addır. Bu məsələni çaşdırırlar. Qeyd edək. Hüseyin ağa kimi, Məhəmməd Əli kimi, Elnur kimi ifadələr ad olsalar da sadə adlardır. Mürəkkəb ad olması üçün mütləq ayrı yazılan ifadələr lazımdır. Necə ki, Milli Məclis ifadəsi ayrı yazılan, bir suala cavab verən bir vahiddir. Deməli, Milli Məclis mürəkkəb addır. Bir daha qeyd edirəm, Elnur, Aytac, Köroğlu, Məlik Məmməd kimi ifadələrin hamısı sadə adlardır. Bu ifadələr mürəkkəb ad deyirlər. Bununla da bugünkü dərsimiz başa çatdı. Xatırladım ki, dərs saatı verilişi Hədəf Liseyin dəstəyi ilə hazırlanır. Sağ olun.